mecliste oturanlardır, Müdafiə Nazirliyində yerleşen bəyzadələrdir. Həmin o bəyzadələri özümü tutub xahiş edirəm ki, mənə kömək eləsinlər bu çətin vəziyyətdən çıxan. Kanalımıza müraciət edən Qazi Musayev Cavid Ceyhun oğlu deyir ki, döyüşlərdən öncə işləyirdi, ailəsini dolandıra bilirdi. Döyüşdən qayıtdıqdan sonra isə işləyə bilmədiyini, soyuq evdə baxımsız şəraitdə yaşadığını və pis vəziyyətdə olduğunu deyir. Qazimiz bu gördüyünüz soyuq evdə yaşam mücadiləsi verməkdədir. Cavid üzünü tutub xeyirsevər insanlara, ölkə başçısına və məmurlardan ona kömək olunmasını istəyir. Biz də kanalımızı olaraq İnanırıq ki, ailəyə xeyirsevər şəxslər tərəfindən yardım əli uzadılacaq. Yəni, gördüyünüz kimi, bax, bu peçdir. Bildiyimiz o Dədə Baba Ceyran peçidir. Yandırır orada, xor, qaz yanır burada. Xanım özü burada qalır, yəni bu otağın içində. Televizor zadır, hətta buradadır. İndi mən özümün qaldığım otağı sizə göstərəcəm ki, necə bir yerdə qalırıq. O otağı mən sizə indi çəkib göstərəcəm. Bu gördüyünüz otaq mənim otağımdır. Ailəmlə mən bir yerdə o burada qalıram. Bu gördüyünüz çarpayda ailəm, həyat yoldaşım, uşağım, mən 4 nəfər bu çarpayda yatırıq. Bir də bu balaca stolun üstündə yeməyimizdir, çayımızdır, hər şey bu balaca stolun üstündə yatır. Uşaqlar bu stolun üstündə yazır, dərsini oxuyurlar. Yəni bir dəqiqədə bilmirəm, mənim bayaqlar danışanda gördünüz ya görmədiniz. Mən danışdıqca ağzımdan buxar çıxırdı, heç bir istilik rəyimi yoxdur və hətta görürsünüz, bilmirəm, görmürsünüz, baxın, burada şişe yoxdur, bunun arxa, bunu beləsini kapronla bağlamışıq ki, yəni heç olmaya yağışsa, yağsa, qar yağsa buradan gəlməsin və bu aralardan da qar yağanda evin içində dolur. Yəni belə bir yerdə qalırıq və qaziyə də olan kömək yardım heç nə yoxdur, baxa bilərsiniz, baxın. Bak, belə bir yerdir, heç kim məndə kömək yoxdur mənə. Bir dənə ümidim qalıb yenə imkanlı vəzifəli şəxslər ki, mənə kömək eləsinlər. Mənə həqiqətən yardıma ehtiyacım var, baxın. Balaca bir yerdir, 4 nəfər bura zulüm bəlayla yerləşirik. Baxın, indi yenə həminki kimi mən üzümü tutmuşam bu videonu izləyən məmurlarımıza. Nəvizlə basılarına, bəzifəli şəxslərə, cənab prezidentimizə və onun köməkçilərinə, Milli Məclisdə oturanlardır, Müdafiə Nazirliyində yerləşən bəyzadələrdir. Həmin o bəyzadələri özümü tutub xahiş edirəm ki, mənə kömək eləsinlər bu çətin vəziyyətdən çıxan. Mən valla heç kimə deyə istəmirəm, gəlsin mənim qapımda işləsin, hər çıxsın, girsin. Qardaş, mən haqqım nədir, onu istəyirəm sizdən. Əvvəlcə mənim özüm işləyə bilirdim, iş qabiliyyətim var idi, döyüşə gedməmişdən qabaq. Ürəyim istəyən yerdə işləyirdim, ailəmə də yaxşı baxırdım. İndi döyüşdən gəlindən sonra heç yerdə işləyə bilmirəm, ailəmə də baxa bilmirəm. Yəni, artıq dərəcədə xahiş edirəm ki, həmin o bəyaqlar, vurğuladım, dırnaq alası bəylərə ki, ay bəylər, xahiş edirəm, mənə kömək edin. Həmişə özünüzü didib doğruyuruz ki, vətən də aradadır, vətənimizin incidə oğlanları var. Vətənimizin incidə oğlanlarını bir də mən. Sizdən artıq dərəcədə xahiş edirəm, mənə kömək edin.